Taleyin qisməti rast saldı bizi. Yolumuz hardasa qırılacaqsa, itirəcəksə bir-birimizi, xatirəm yadında qalmayacaqsa, bu əllər mənimki olmayacaqsa, bu tellər mənimki olmayacaqsa, gəl belə özünə öyrətmə məni. Hicran qorxusu ilə göynətmə məni. Əlimi saçına öyrətmə belə, gözümü gözünə öyrətmə belə, üzümü üzünə öyrətmə belə, mən biraz baharlı budaq kimiyəm, biraz da sadəlöv uşaq kimiyəm. Bala atasına qovuşan kimi, leylək yuvasına qovuşan kimi, arı gül çiçəyə uyuşan kimi, mən də adama tez yovuşanam, sevgi atəşində tez alışanam. Amma ki sönməyim çox çətin olur, sevgidən dönməyim çox çətin olur. Öyrətmə özünə, öyrətmə məni. Bəlkə gözləmirdik bu xoş görüşü, yaman qəribədir dünyanın işi. Heç vaxt yollarında dayanmadığın, heç həndəvərində dolanmadığın, gəlib birdən sənə nə şirin olur. Ömrünün içində ömür doğulur. Bu şirinim acı olacaq isə, bir qismət çiçəyim solacaq isə, öyrətmə özünə, öyrətmə məni. Könlümdə yerim var, qopmaz yerindən, bir əkiz ləçəyi, haça budağı, ayırmaq olmursa biri-birindən, məni də ayırmaq çətindir axı, öyrətmə özünə, öyrətmə məni. Yox buna taqətim, yox buna tabım, əlimi əlindən üzmək əzabım, sonra bu əzaba dözmək əzabım. Yoxsa da könlümün sınıqları var, hicranın köz basmış yanıqları var, mənim dərdlərimin ayaqları var, harda olsa gəlib tapacaq məni. Yanıb yandıracaq bu alov səni, gəl məni özünə öyrətmə belə, əlimi əlinə öyrətmə belə, gözümü gözünə öyrətmə belə.